cəmiyyətdə öz yerini tapsın. Tapsın. Aha, cəmiyyətdə öz yerini tapan insana lider deyilir. Belə ad qoyaq, yani tərifin adı belə qoyaq. O deyir, isim əşyanın adını bildirir. Yüksək insani keyfiyyətlərə malik olan insan. Ha, yüksək keyf, insani keyfiyyətlərə malik olan insana lider deyilir. Güzel bir tərifdir, maraqlı tərifdir. Sonra? Yüksək idarə etmə qabiliyyəti olan insan. Lider deyilir. Maraqlı tərif. Sonra? Kollektivdə fərqli xüsusiyyətlərinə görə, digərlərinə fərqləndirici keyfiyyətlərinə görə seçilən və həmin o kollektivi özü, arxa seçə, aparmaq qabiliyyətinə malik olan bir insana deyilir. Maraqlı fikirdir. Çünki bir var liderdir, niyəsə görə hörmətli olmasın? Bir də var ki, həqiqətən olan səmimi qəddən olan istəyir. Aha, sonra yolaşlar. Aktiv olaq. Sizlərin fikirlərini bilmək istəyirəm. Bax, üç nəfər yoldaşın fikirlərini bilmək istəyirəm. Siz də baxın, bura müxtəlif yoldaşlar var. Sizin yəni kifayət edər liderlə bağlı fikirlərini dedilər. Gəlin siz də onun tərifini deyin. Buyurun. Sizcə liderə necə ad vermək olar? Lider, əgər bunu bir terminologiya kimi tərif versək, nə ad verməliyik buna? Səmimidirlər, qətiyyətlidirlər. Birləşdirin, bir dənə qəşəng cümlə alınsın da. Qafiyəni alındırın, düzəlsin. Bütün bu sadalanan keyfiyyətləri özündə komplet şəklində birləşdirəm. Ola bilsin.